Hamınızı salamlayıram. Bugün yine bisküvit bişireceğim. Bu sefer 4 yumurtadan bişireceğim. Yine reçept eynidir. Ama üsul biraz başka olacak. Yumurtanın ağını sarısından ayıracağız. Deməli 4 yumurtaya 4 xörək qaşığı, dolu xörək qaşığı pusuq. 4 xörək qaşığı un olmalıdır. Ama mən onun 1 xörək qaşığını kraxmalla əvəz elədim. Yani burada 3 xörək qaşığı un, 1 xörək qaşığı kraxmal var. Biraz da soda lazımdır. Sodan çox adam uksusla öldürüb tökür. Mən elə sırazı una qatıram. Baxın belə qaşığın ucunda götürürüm. Çox lazım deyil. İndi yumurtanın sarısını ağından ayıracağıq. Deməli yumurtanın ağını bir çimdik duz vururuq. Yumurtalarımız xaladelnikdən təzə çıxıbdı. Ona görə soyuqdu. Soyuqdular. Pravilalarımızı bilirsiniz. Qabımızda nə su ləkəsi, nə yağ ləkəsi olmalı deyil. Hər şey qupquru olmalıdır. İndi biz bunu çalacağıq biraz. Biraz çalandan sonra pesox dökəcəyik. Baxın, artıq biraz köpükləndi. Pesonun yarısını bura tökəcəyik, ama hissə-hissə. Yəni, hamısını birdən yox. Çalacaq o vaxta kimi ki, qabı çöndürəndə yumurtaların ağı tökülməli deyil. Baxın, artıq hazırdır. Baxın, çöndürürəm, heç nə tökülmür. Heç bir nə də dönür. Bunu qoyuram xaladelnikə, mənə məşət eləməsin. Keçək yumurtanın sarısına. Heç vençiki yumağa ehtiyacı yoxdur. Buna çalacağıq. Yumurtanın sarısını pesoqla çalırıq. Ağarana kimi həm də 2 dəfə artmalıdır. Yumurtanın sarısı həm ağardı, heç sarıya oxşamır, həm də ki, həcmcə artdı, xeyli artdı özdə. İndi biz bunu yumurtanın ağını töküb qarışdıracaq, hissə-hissə. Yumurtanın ağını unla hissə-hissə qatacaq. Tərdirlər o çirətlə. Altdan yuxarı, altdan yuxarı çalışırıq ki, yumurtanın ağının köpüklərini öldürməyə hələ həcimli qalsın ləncinə. Demək, yumurtanın ağından 2 qaşıq tökdük, qarışdırdıq. İndi un biraz əliyəcəyik. Sonra yenə yumurta ağı, belə-belə o çirətməyək. Belə eləyirik ki, yumurtanın ağları əsidat eləməsin də, köpü aşağı inməsin. Azərbaycanda deyənməyəcəm sözü. Yadımdan çıxdı demək, ən başda elə yumurtanın ağısının sarısından ayrandı. Mən duxovkadan 200 dərəcəyə qoşdum ki, isinsin.
aşağıdan yuxarı hərəkətlərlə, belə deyək də, qıraqdan ortaya doğru. Mən öncə ikinci reys unu ələdim, tökdüm. Dosta qızımı çağırdılar, çəkənmədi bu arada. Ən axırda yumurtanın ağını tökməliyik. Unun hamısını mən ələdim. Ən axırda yumurtanın yenə ağını tökürük. Bu səfər hamısını tökürük. Və yenə altdan yuxarı olmaq şərti ilə qarışdırırıq. Artıq hamısını qatdıq, qarışdırdıq. Həmirimiz hazırdır. Baxın, həmirimiz belə olmalıdır. Bu da yumurtanın ağından ayırmaq şərti ilə pişirdiyimiz biskvit reseptidir. Demək, listimizi götürürük. Mən yenə də açdırıb bərəq işlədirəm. Belə bir formam var. Bunu regulovka eləmək olar, yekə bələcə. Nə bu boyda lazımdır. Demək, qoyuram. Və içinə xəmrimizi tökürük. Xəmri tökdüyü formamıza, duxovkamız artıq sinifdir 200 dərəcədə. Qoyuruq xəmirimizi duxovkanın ikinci gözünə və üstünü söndürürük. Üstünü söndürürük, bişənə az qalmış, 5-10 dəqiqə qalmış üstünü yandıracağım. Sizə göstərərəm. Baxın, duxovkadan çıxartdım. Artıq üstü də biraz qızarır. Tərpədən də tərpənmir. İndi üstünü qoşacağım. Üstü də qızarsın. Heç yapışmır da, pişifdir. İndi üstünü qaşacağım, üstü biraz qızarsın. Artıq duxovkadan çıxartdıq. Biskvitimiz hazırdır. Bir dəfə də yoxlayım. Baxın, qupqurudur. İndi bunu çöndərəcəm. Rəşotkaya soysun. Qoyuram belə soyuyana kimi. Artıq biskvitimiz soyub. Qıraqlarını aralayırıq. Hündürlüyün göstərim. 4 yumurtadan çıxan biskvit. Bax, belə oldu. Buyurun, siz də pişirin. Bu da biskvitin başqa üsulla pişirilmə qaydası. Hələlik, görüşərik.